evimi bir olsun, evleri gönderen ya. Elinden tutsun bahar, eline düşmesin kar. Elinden tutsun bahar, eline düşmesin kar. Aziz qonaqlar, mehriban dostlar, qohumlar və tanışlar. Mən məclisin tamadası kimi, özünüz yaxşı bilirsiniz ki, tamada bizim sözdür, yəni yeməklərin naçəlniki deməkdir. Bir tamada kimi xahiş edirəm ki, qədəhlərinizi və badələrinizi doldurasınız. Xahiş edirəm sizdən. Hazırdır. Buyurun. Əziz qohumlar, mehriban dostlar, bugün
bizim şatlığa gələn qonaqlar. Bugün xüsusi bir axşamdır. Bugün iki sevən gəncin şadlıq günü. İki sevən gəncin hicran saatlarının qovuşma dəqiqələri. Yeni Sovet ailəsinin təməli qoyulan bir axşamdır. Sağ ol, sağ ol. Müdriş babalarımız çox gözəl deyiblər. Hər gül məhzı bir bülbülündür. Əgər bizim bəyimiz fəsli baharda şaqraq kimi ötən bir bülbüldürsə, gəlinimiz qönçə misallı, hələ açılmamış təzə bir qönçə, nazənin ismətli həyalı bir gəlindir. Xahiş edirəm bəylə gəlinin sağlığına bir toş. Xahiş edirəm, iç qədəhlərimizi içək. Bizim əziz, bizim gözəl göyçək, ismətli, həyalı... Adları nədir? Nədir? Adı. Nəyin adı? Beyləm. Adı? Hə. Rasim? Hə. Və Rəfiqə? Hə. Hə. Bəli. Əziz qonaqlar. Buyuruz, buyuruz. Hoş gəlmişsiniz, şəkli şəkəli. Hər şəkli yoldaşlar, əziz qonağımız. Hayraşın. Mehriban konaklar, aziz kohumlar. Ben derdim ki, kadehlerimizi, badelerimizi kaldırdık. Rasim'le Rasim'in sağlığına. Ada, sonra değil. Ama bir mesele de var ki, Mehriban dostlar. Bir ayağa kalkın karşı şeriden. El şalan yoldaşlar, el şalan. Görürsünüz ki, necə qəşəng, necə gözəl, necə mehriban, necə xoşbəxt cavanlardır. Bir tuş əyləşin. Nəçidir, nəçidir? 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 Ara, hamısını yazıb sənə vermişim ki, oxuyun ismi soxudur. Baxıram, baxıram. Nəçidir? Oğlan zatdır. Nedir o, diş qeyrəndir. Əziz qonaqlar, Rasimcan nəinki respublikamızda. Və mən deyərdim ki, məhzı, məhzı, respublikamızdan kənarda da tanınmış diş həkimlərindən biridir. Təsadüfi deyil ki, respublikamızdan çox-çox uzaqlardan gəlirlər Rasimcanın yanına diş çəkdirməyə, diş düzəltdirməyə məhz Rasimcanın yanına gəlirlər. Mənə bax, hə. Oğlan hələ oxuyub yine sütuq sarmayın. Başa düşür. Mehriban qonaqlar, özünüz görürsünüz ki, bəylə gəlinimiz necə də bir-birinə yaraşırlar. Yaxşı deyiblər ki, ərlə arvadın torpağı məhz bir yerdən götürdüm. Özləri də uyğun gəlir, adları da. Tarixə müraciət edək. Leyli və Məcnun, Əsli və Kərəm, Aşıq və Qərib və Rasim, Rasimə. Rəfiqə Rasimə kimdir? Yaxşı. Ara, bəsdə. Əziz və möhtərəm qonaqlar. Təklif növbəti sağlıq haqqında belə olacaq. Bugün məclisimizin iki səbəbkarı var. Hamınıza məlumdur ki, hər bir səbəbkarın da məhzı bir səbəbkarı var. Və mən istəyirəm bunu içək bəylə gəlinin valideynlərinin sağlığına. Mən bəyin atası haqqında bir iki kəlmə söz demək istəyirəm. Bəyin atasına uzun ömür, can sağlığı arzulayaq və xahiş edəm yeyin. Ömrü Allah'ın üçün, sağla. Ne üçün? Sağla. Niyə deyil? Ata nə atası sənə? Hə. Atası nə deyil? Nə olsun? Zat nə deyil? O atası sənə? Ya. Yox. Atası? Hə. Üçün bunun qaba ölür. Eləşir. Yollaşlar. Bize
bu gün bəyimizin atasına can sağlığı arzulamaq qismət olmadı. Bayaq deyildiyi kimi bəyin atası 3 il bundan qabaq ölüb və neysə belə riskli şeyləri yada salmayaq, kişinin ruhu şad olsun. Şad olsun ki, Rasimlə Rəhimə kimi... Ada, gələ başla. Rasimlə Rəhimə kimi iki cavan böyüdü. Qoy, Rəhimə... Anaların südü nasıl onlara halal olsun? Rəhimə yox, ada. Ana südü ki var. Ada, o süd məsələsini çox ağadma ilə. Ne üçün? Süd, bilirsən bizim gəlin... Bəli. Hələ uşaq vaxtından ana südü yəmiyib, ey. Başa çıxın. Malışla böyüyüm, malışla. Zəlif, necədir malış, ey? Malış, necədir malış? Necə malış? Kümlənin başıma, malış başa düşmürsən. Yox, mən əhəm. Ada, sən özün alimiyyətlə böyüməmsən. Alimiyyətlə böyüyəndə, o da malışla böyüyür də. Paraşok da, paraşokla. Ada, bir tuş! Xahiş edirəm, söz demək üçün hazırlaşın. Yeyin, söhbət edin, tanımayanlar tanış olsun, məclisimizin qonaqları ilə. Sən də qutar görək ya. Əşi, bu sizin siyahı, tanıyın, bu sizin siyahı deyil. Buradan siz yazılım da, bəy gəlin, ataları, anaları, əmiləri, dayıları, möhtəbər qonaqlar, hamısına spesiyal tost, uzaq qohumlar, obşi tost, institut yoldaşları, obşi tost, Bazarkom nadir, spesiyal tost, professor, nazir, mavini, rəssam birləşdirmək, avtobazanın qaynanasını xüsusi qeyd eləmək, həkimlər obşi tost, artistlər obşi tost təbrik eləmək, JEK müdürü spesiyal tost, JEK də yazılmamısın burada, ay, məndən necə? Mən bir üzərin məclisdə aparam ki, mən ağam. Hansı JEK, ey, hansı? Deyə 609-cu kvarta. Bax, sey, bax, sey, 609-cu. Gülmə, adam bizim bir şey qıdır yox. Bizim kvartal 906-dır, ey. 906, mənə görə ki, mənə zədə o ismi çox görürüm. İsmi çoxu mənə görür. Güzələr, ey, cəni, güzələr, mandarin. Gələ. Nə güzələr, ey? Aydan, ey. Meclis tutarandan sonra güzəliyik. Gələ, bax da, mən nə görürüm, su qorda. Adada, bu bizim ismi çox deyil ki. Vay, vay, vay. Burada cümə axşamı yazılır. Məyər bu, cümə axşamları da gedir. Güzələr, güzələr. Yasın oxuyandı o. Güzələr. Aydan. Nə güzələr? Badi var. Hə? Hə? Burada. Hə? Cümə axşamı yazılır. Bu günlər nə günüdür? Şənbə. Nədir bu ya? Şənbə nə da ki, yazmışam da bura. Şənbə nə görürüm? Şənbə başa işin. Hey! Subanta! Nə? Subanta! Yaxşı, yaxşı. Subanta! Bir tuş, bir tuş! Tuş, tuş! Can, bu paşa oğlu spisovi səhv salın. Sən belə elə, sən mənə kömək edə bilərsən. Ne demək? Qonaqlar kimdir, nəçidir, bir-bir yanında oturmuşsan, yavaş yavaş gəlsən, mən də deyərəm və salam işləmanda. Ne demək? Kül mənim başıma. Ne üçün? Sənə kömək edeyim. Bəli. Ara, mən bilirəm nəyə bunlar kimlərdir. Mən də səhər kim bunları birinci dəfə görürəm. Bunları harada tanıyıram, mən sizə sənə nişan verim. Bəyəm, sən... Tanımıram. Ay, bəyəm. Tanımıram. Başa şirəni, sən bəyəm, bizim bəyin atası deyilsən. Bəyəm, bunun neyini Allah yutsun. Ada adama nə adə deyərlər? Ada atası yox. Atası ölür. Başa düşdüm də, bəyəm. Öldü. Başa başa qılır. Öldü. Ölür. Sən neyisə, axı bax. Mən onun... Dayısın. Dayı. Bir tuş. Tuş. Gedin çox iş. Dayı biraz çox içim. Bayadın elə dartıram pencəyini içmə. Neysə, məclisdə belə şeylər çox olur. Məclisimizi... Davam etdiririk. Ay kişi, zalımın oğlunun dilindən elə bir dürrü cevahir tökülür. Deyirəm ölməyəydim, o günü görəydim ki,
Kamil balamızın da qabağına bir halal süd əmmiş çıxır. Onun toyunda belə sındıra-sındıra oynayaydı. Tamadamız da bax, bu Surxayzadə olaydı, qiyamət tamadamız. Rəddələ, görmədin qonşumuz Mənzərin qızının toyunda, içəndən sonra ağlayır. Abi, gəlin, arzunuz ürəyinizdə qalmasın. O tutaldı Surxazadiyə, o təyənlərin nəçəliklər, onu sizin toyunuzda tamada gedirmi mənim? Kişinə şahlıq dostum, mənim gözümü yer zaman tutsa o. Onu görəyirəm ki, bax, hamınız mehriban olun, xoşbəxt olun, belə necə edin, nətər edin. Nə tör edin, deməyəsiniz, can sağlığınız sizə. Deyirəm ay Tahir, kəş bizim də qızımız bax beləcə oturaydı o stolun başında, nişanlısıyım. Tam adamızda ki Surxayzadə. Ayın 3-ü, 5-ci mikrorayon şadlıq evi, 6-sı köyünü intürüz yuxarı zatla. Bu xalta məni laf dilxar elədi ya. Deməli, 7-si Messinin kiçik toy meclisi, 9-unda da bizə ona da göy kitabı. Ay can, ay can. Bunu da, bütün bunlar keçmişin qalıqları. Elədir. Bu barədə mən çox mühasirələr oxumuşam. Toy cavanların şadlıq günü olmalıdır. Elə olmalıdır. Biz isə bundan istifadə edirik. Özümüzü göstəririk. Var dövlətimizi nümayiş edirik. Eyv olsun. Biyabır çıxırıq. Niyə burada iştirak edirik? Özüm də bilmirəm. Nəysə. Örsəl qızıma belə toy eləmək olur. Elə də la. Sağ ol, sağ ol, sağ ol. Yaxşı yox. Bu nə biyabır çıxırıqdır ya? Sənə 1000 dəfə demişəm ki, məni belə toylara gətirmə. Elə bu? Bəlkə indi orada qəfidən, quruşdan qalıb, ola bilər. Subaylı arzudan gələk, sağ olun. Şartlılarla görüşək, çox sağ olun. Vəssalam. Subaylı arzudan gələk, can sağ olun. Sağ olun, salamat. Gəl. Yaxşı, siyahını çaş-baş saldığın üçün. Sağ olun, sağ olun, çox sağ olun. Həmkəsin toyda görək. Mən həmçə meclisdə. Yadındadır bunun toyda. Bəli, bəli. Siyahını çaş-baş saldığın üçün səni 5 manat cərimə edirəm. Cənik, axı biz uşaqlıq dostuyuq. Uşaqlıq dostuyuq, uşaqlıq dostuyuq. Bir də belə desən, zaptım. Xuda hafizsiniz, xuda hafizsiniz. Zaptım işcən, şey. Səni bir gecənin içində doğurlatdırıram. Uşaqlıq dostu, uşaqlıq dostu. Aladır, aladır. Doğrudan yaxşı yadıma saldın, biz əksərlə uşaqlıq dostuyuq. Beş deyim mənə. Ne içəyəcək? Uşaqlığı yadıma salacaq. Sən uşaqlıqdan mənə 45 manat borcluydun. İndi qaldı, yox 50 manat borcluydun. İndi qaldı 45 manat borcum. Bu çək. Çədir nə midar
bağışlayın, özür istəyirəm. Axı, mən yuxarı gedirdim, xanım qız. Eyb etməz, aşağı düşüb belə də qalxarsınız. Bağışlayın, bu bilirsin, axı bu... Mən birinci mərtəbədə olmalıyam. Çox acar, mən də 10-cu mərtəbədə olmalıyam. Mən tələsirəm. Heç dəxli var sən Allah, tələsir. Bəlkə mən sizə çox tələsirəm. Bir də ki, mən liftdə sizdən qabaq minmişəm. Amma mənə də Mərcan deyərlər. Çox gözəl. Hansı ki oyunu başa vurduz, Mərcan. Lift xarab oldu. Azı yarım saat buradayım. Hamısı da sizin öcətliyinizdən. Yarımca saat kifayətdir ki, nişanlınız öz nişanına qaytarsın. Öz ləyaqətini qoruyan qız heç vaxt bu qədər gözləməz. Görünür, subay qalmalı olacaqsınız. Siz də qız qarayacaqsınız. O boks çempionu çoxdan çıxıb gedir. Bir dəqiqə. Bəs olmadı. Bu gülləri mirik saçlarına verəcəm. Bəlkə biraz buraya yumuşalıq. Bir dağımıza gəlir. Çox sağ ol. Qaçacaqdı bəlkə də qapını Yenə külək yer açacaqdı Çəkil kədər yerini bil Sadət gəlir sevinir Qalx ayağa məhəbbət gəlir Çəkil kədər yerini bil Sadət gəlir sevinir Ayağa məhəbbət gəlir Bəlkə də çiskin yağışlar Kəsməyib yağacaqdır Bəlkə də evinə Yenə günəş Yad baxacaqdır Bəlkə də övrək qəlbini Tənhalıq sıxacaqdı bəlkə də Göz yaşım selə dönüb Hey axacaqdı çəkil kədər Yerini ver Sadət gəlir sevinir Qalx ayağa məhəbbət gəlir Çəkil kədər Yerini ver Sadət gəlir sevinir Qalx ayağa məhəbbət gəlir Çəkil kədər yerini bil Sadət gəlir sevinir Qalx ayağa məhəbbət gəlir Səhəbət gəlir, səhəbət gəlir, səhəbət gəlir
Sevin Ömür. Kalk ayağa. Yüz. 200. 500. Ata batı o eli. Yine çaştırmak. Eşit böyle de iş olar. Ne olur? Yığıştır bu şekilleri buradan da. Ayrıca bakayım. Eve konağa gelen yaşıdır. Niye lazım bakayım? Ne danışırsan ay kişi? Ne fetelen fetelen danışırsan? Uşağımın işleridir, sənətidir. Bu ne sənətdir? Sənət. Getdi özünə sənət tapdı da. Mən deyirdim uşaq, heç olmasa vəkildən zatdan olardı. O patsudin milanı zadı zaşşət eləyərdi. Əli də ki, pulla oynayardı. Ya da bər başına, heç olmasa şairdən yazısından olardı. Hə? Ha kişi, baxırsan ona. Tiyatrda belet oynayır, artistdir. Bütün dünyanı gəzib. Parijdə mükafat alıb. Sən mənim canım, bir buna bax. Motosiklet sürəndir, çempiondur da. Hələ bir ona bax. Qaçandı, gör nə qaçır. Başın tüklər də vızdırır. Sən dələ oğlunun beynində qaçmaqdır, atlanmaqdır, turlanmaqdır. Parijdir, Londondur. Elə ona görə də evlənmir də. Düz deyirsən ay kişi. Mən də elə onu deyirəm də. Deyirəm, bu qulağından alıb, o biri qulağından bıraxır. Deyirəm ay bala, bir evlənəydin. Mən də sənin toyunda bir canı dildən oynayaydım. Sonra da oturub, nəvə nəticələrimin əzab əziyyətini çəkəydim. İstədi, mən... Tamam da. Yamandır nənə əziyyəti çəkənsən. Hələ ki, oğul evlənməyiz. Oğlu, nə olar? Evlən. Ay Allah, nəvəm olaydı. Ay Allah, oğlum evlənəydi. Hələ ki, oğul evlənir. İti görürüm, qurdu görürüm, gəlini görməyin. Yaxşısın Allah. Yaxşı, yaxşı. Sən deməyindən belə çıxır ki, indi mənə qismət olmayacaq. Oğlumun toyunda bir sındıra-sındıra oynayım. Doğrudan. Sən deməli toyda bir dəfə sındıra-sındıra oynamaq üçün mən gecəm gündüzüm olmayacaqdı, bütün ömrüm dıq-dıqla keçəcək. Bilirsən də, atalar deyib o ağıl, topuq, arvanlar. Yaxşı, yaxşı, bilirəm, bilirəm. Başa düşdüm. Valla, manatlıqlar, beşliklər götür. Pul əl çirkidir, çox pulla məşğul olma. Kitab oxu, kitab. Bax, qadasın alın bunların. Mənimki bulardı. Bax, kitab. Hellas. Oxumaq lazımdır. Toyun bütün tədarikü hazırdır. Günü sabah desin, hazıram. Allah bir halal südənmişi göndərmir də. Göndərdi ayana. Göndərdi! Nə göndərdi, kim göndərdi, nə danışdın, ay bala? Sən istədiyini, bir istədiyin yarıdır. Hə. Yetirdi pərvərdikar. Hə. Evlənirəm. Nə danışırsan? Uy, mama sənə qurban olsun, zarafat eləmirsən. Yox. Mən anlaxmırsan. Yox. Ay, hədə, de görüm kimlərdəndir, hardandır. Bax, ana, anası profesör. Atası da profesör. Bəh, özdə beş dil bilir. Oho. Alman dili, İngiliz dili, Fransız dili, İtalyan dili, İspan dili. Düzdü, İspan dilini. İngilizcə bir nisbətən pis bilir, amma söz verir ki, gələn payızda... Saxla bu İspandır, nedir onu görün burada? Qulaq as, de görüm kimlərdən də haralıdır, Bakılıdır yoxsa rayonlu? Hə? Ya Şimal Şərqi Azərbaycandandır, ya da Cənub Qərb Azərbaycan. Oh. Ya Qubalıdır. Ya da ardın alı, qazaqlı, yaşamaqlıdır, ya da naxçıvanlı. Ooo, bəlkə rəngaranlıdır, ya da balakənlidir, ya da ki gözü uyuyum, şəkilidir. Yox, deyəsən Bakılıdır. Qəribə söz danışırıq, valla. Bəs
bəs adam örgənib bilməz ki, kimlərdəndir, haralıdır, rayonludur, bakılıdır, bilməz bəs adam elə şeyləri. Ayana, mən acil kadrıyam, onu işə götürürəm. Yaxşı, sabahtan ona bir anket verərəm, yazar hamısını doldurar. Məskomdan xəsətəmə lazım deyir ki, yox hə, lazım deyir. Bax, belə eləyirsə ona görə evlənmək istəmirəm də. Yox, heç nə demirəm. Mən dayı sustum. Sən mənim ağılı balamsan, pis qız sevməzsən. Kamil, hı? Mama sənə qurban. Düzünü de. Nəyi? Bunlardan döyür ki. Hansılar? Bunları deyirəm də. Yox, ana, yox. Hə? Onlardan döyür. Onlardan döyür, ay ana. Amma onu da şəkilini çəkmişəm. Bir dəqiqə. Bəh! Necədir? Qiyamətdir! Sən məni sevindirdin Kamil, Allah səni sevindirsin. Çadıramı sallan başıma, üz gözümü bədərəm. Hop. Çadıramı sallan başıma, üz gözümü bədərəm. Gedib sənə qız axtarıb, hər tərəfi gəzərəm. Gedib sənə qız axtarıb, hər tərəfi gəzərəm. Günü sabah elçi göndərirəm. Yetti yüz. Ha kişi. Sekiz yüz. Aha bir söz demedin. Dokuz yüz. Senin ahır sözün ne oldu? Min. Min yüz. Hele koyarsan öz işlerini sahmanlıya. Min iki yüz. Əşim, məndən nə istəyirsən axı ya? Birisi gün gedəcək yan pəs mazara. Ah, deyil gün Riviziya gəlir. Ta o biri gün, den sanitəri ya. Bunlar da ki, bu qızına ait işte o. Şimdi mən neyinim axı? Bircə sabah boşam. Sabah? Hə, sabah. Nə olsun? Boşam da. Qoy sabah olsun. Sabah daha yaxşı. Sabah gedərsiz. Hə, nə deyirsən? Ya sabah, bircə sabah da. Ayşi, sən atan görü bu işi uzatma. Adı bir de gördüm fikrini değişti ki, evlenmirəm. Bir kıza bak, bak be. Elə bilirsən, belə kızı tapmak asandı. He, ne deyirsən? Yaxşı dayı uzatma, dedim sabah, demeli sabah da. Yaxşı, yaxşı. Bir de bura bak ha. Mən ora sənin o bazar alverçilerini para bilmərəm. En mötəbər, en hörmətli adamlar gitmelidir. Kız evinden profesör olsa, oğlan evinden gerek akademik olsun. Var, akademik tiyatrda bir üç dört dostum var. Ama vurandılar. Akademik tiyatrını inirəm mən. Akademik özü. Onlar da... akademik. Var. Akademik. Ay sağ ol. Var, var. Aha. Arvad var. Diyar, diyar, diyar. Bir akademik var. Dostu öyle ama tanıştı da. Ne olur? Ha, yanıma geldi, gedi, arvadı bazdı. Balıkdan ötürü sinol yedi. Ha, hem işe hafta sekiz ve dokuz yanındadır. Deyir ki, arvad balık istiyor, beni eve koymuş. Yedi bu sefer yanıma gelende ki, ya, yüreğim balık istiyor. Ben de diyerem köndü balık isteyeni. Ay kişi, seni de papak eliyirsen ona ağır gelir. Güzel, akademik. Bir de xahiş edirəm səndən, özün demirdin ki, sənin müştərilərin hamısı şairlərdir, yazıçılardır, artistlərdir. Bax, sən mənim canım. Avara da var, bazar da. Ha, indi nə olar, sən bax, içində qoy bir iki dən lauriyatı zadı da olsun. Lauriyat? Aha. Şarxayın ol, sən nadiri nə bilmirsən? Nadir! Başa şiştin de, ona görə də mən özümə nadir arvat tapmışam. Evi yoktur arvat, onları her akademikinin kabağına ben dört akademik, profesörünün kabağına üç profesör çıkartmasam, atamın bana verdiği süt, anamı bana verdiği süt haram olsun. Thank you.
gönül, tanımadın. Derdine yananı tanımadın mı? Sen Dalsın Bey'imi tanımadın. Dalsın Bey'imdi. Nece Salma Hanım? Ne var ne yok, atabala necedir? Şükür, şükür, şükür. Ahoplayın ahopla. Göğüller, kurban olara, veli olara. Ne çekil oldular. Maşallah, maşallah. Ağlama. Heri, heri, heri. Mene bak Güler. Afiyet titre pulu verdin. Sen Allah. Ağa bacı. Ağa bacı kesin ağa verdin. Derdin çeksin ağzımı açma Güler. Cavahtı titre parı. He? Bu herifine zemkesi. Arif'in adı kalmadı. 10 dakika danışırsın. Kimdi herif? Diyorum kesin bu herifine. Arif'in adı kalmadı. Adı hele hafızın ağa mı yiyeceksen? Garip adam hindi yıl götürürsen elmesi. O. Alo. Ağa sənlə də öyle burada biri var sprinkə. Hə, harada qaldım? Atalımı necədir? Barışlar, kurban olaram elə. Ahoppa, həri. Həri, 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 həri. Cəhəsə. Bir tüttülü dərmandı mənim üçün. Şeşsə. Adamınki gətirməyəm də gətirmiş. Darıq bin şəkli çəkəriz. İnşallah atarsız. Düt. Dülü. Buyuruz. Təbrik edirəm şəkli çəkəriz. Atdız düt dülü. Təbrik edirəm. Təbrik edirəm. Ey Surxayzadə. Nə qoyub nə axtarırsın? Dünyanın işinə bax gör, məni nə ilə təbrik edirlər. Tüttülü ilə. Vaxt vardı məni, böyük-böyük vəzifələr, alovlu çıxışlar, fundamental tələbələrlə təbrik edirlər. İndi, tüttülü. Surxayzadə. Bəli. O telefonu görürsən. Görürsən onu elcə bir yanda dayanıb kirimişcə. Yetim uşaq ki, büküb boynu dayanıb. Ancaq vaxt vardı ki, yangın söndürən maşın kimi səsi götürmüşdü aləmi başına. Axşamınız xeyr, Şakir Şəkərmiş. Gecəniz xeyrə qalsın. Şakir müəllim. Sabahınız xeyr, yoldaş Şirinov. Yoldaş Şirin. Mən indi odu söndürüb külü ilə oynayıram. Heç xiddət eləmin Şakir Şəkərliç. Siz elə bilirsiniz ki, oralarda sizi unudurlar. Heç belə, heç bax. Sizin kimi təcrübəli kadrı istifadəsiz qoymaq olmaz Şakir Şəkəriç. Bir də gördünüz ki, telefon zəng çaldı. Şakir Şəkəriç, buyurun gəlin iş başına. Və telefon zəngləri çalandı bir-birinə. Deyir keçən günə gün çatmaz. Çalasan günü günə. Ancaq nə bilmək olarsın, Hayzadə, bəlkə sən deyən oldu. Telefon zəngləri bir-birinə çalananda... Bax, onda siz dostunuzu düşməninizdən ayıracaqsınız. Onda biləcəksiniz ki, Şakir Şəkəriç, pis gündə kimin vəfası neymiş? O... Mən də gəldim elə sizə dəyməyə, baş çəkməyə, əhvalınızı soruşmağa. Çox sağ ol. Çox sağ ol, Surxayzadə. Sağ ol ki, məni yad eləyirsən. Bilirsən deyə. Çünki sənin çörəyin dizinin üstündə deyil. Eybi yox. Vaxt gələr, əvəzin çıxaram. Sənin bu yaxşılığını mən yadıma salaram. Nə danışırsın, Şakir Şəkəriç? Mən elə adamlardan deyil.
Mən duz çörək kəsdiyim adamla qəbir evinə qədər varam. Mən ürək... Mən gedim Şakir Şəkəriç. Sağ olun, mən gedim. Oldu. Şakir Şəkəriç. O məsələ vardı, balaca bir xahiş. O yadınızdan çıxmayıb ki. Nə? Aa, ha, yox, yadımdan çıxmaz. Çox sağ olun. Görə bilmirəm onu son zamanlar. Ancaq mütləq görəcəyəm, deyərəm. Mənə belə gəlir ki, o da mənim sözümü yerə salmaz. Əlbəttə, əlbəttə. Çünki dünyadır da, vaxtılar, onun da mənə işi düşər. Deyir, örkən nə qədər uzun olsa, gəlib keçər hardan? Toğanardan. Axı kimlərdəndir? Ailəsi kimdir? Atası neftçidir. Anası... Heç bilmirəm anası nəçidir. Bir də bunun nə dəxli var? Əsas odur, özü yaxşı oğlandı, insan adamdı. Sən hardan bilirsən ki, o yaxşı adamdır, yaxşı insandır, hə? Necə yəni? Tanıyıram da. Demək, görüşmüsünüz. Gəzirsiniz. Gözüm içinə düz bax. Sən heç bilirsən ki, sən kimi qızsan, hə? Bir cavab ver mənə görüm. Şakir Şəkəroviç Şirinov. Kimdir bu Şakir Şəkəroviç Şirinov, hə? Nazir muavini. Nazirin keçmiş muavini. Keçmiş olanda nə olur? Nazir elə. Keçmiş nazir. Olsun elə keçmiş nazir. Nazir. Ana, mən çox gözəl bilirəm bütün bunları. Bax, əgər keçmiş nazirin keçmiş muavininin qızından bir oğlanın xoşu gəlirsə və keçmiş nazirin keçmiş muavininin qızı da bu oğlanı bəyənirsə, bu bəyən pis işdir. Bax, əgər keçmiş nazirin keçmiş muavininin... Yəni, görüm, sən məlum çaşdırdın ki. Ha, demək istəyirsən ki, bu oğlan da keçmiş nazirlərdəndir? Yox, nazirlərə zada dəxli yoxdur. Nə indikinə, nə də keçmişinə. Bəyəm onun haqqı yoxdur ki. Yoxdur. Nə yoxdur? Haqqı yoxdur ki. Elçiliyə göndərməmiş. Hərisini almamış. Üzüyünü barmağına taxmamış. Ayaq aç deyə gəlməmiş bir qızla elə-belə görüşsün. Nuraski deyirsən ki, fikri belə siriyozludur. Onda qoyaq axsaqqalarını göndərsinlər elçiliyə. Biz də baxaq, görək. Ölçək, biçək, cavablarını verək. Nə deyirəm ki? Mən axı necə deyim ki, elçi gəlin? Sən onda deyin ona ki, mən səni daha danışmıram. O da deyəcək ki, nə üçün? Deyən ki, bilirsən nə var? Dünən qonşumuzun qızına elçi gəlmişdi. Mən də ot olub yerdən çıxmamışam ha. Mənim də atam var, anam var, qonum qonşu var, 5 dostumuz, 5 düşmənimiz var. Belə desən başa düşəcək ki, elçi gəlməlidir. Ay, əgər belə anlamazdırsa, onda çətin ondan sənə ər olsun, bizə də ki, tükərkən. Yox, məncə başa düşər. Bax, birdən soruşdu ki, neçə nəfər elçi gəlsin? Ya, o baxır, ay qızım, onun qabiliyyətinə, qanacağına. Hər halda biz tərəfdən də bir 3-4 nəfər qonun qonşudan, qovundan, əqrəbədən olmalıdır da. Bir də ki, 3 nəfər nazir mavin. Keçmiş mavinləri. Ay qızım, biri elə yenə də mavin işləyir. Deyirlər, onu bir aydan sonra çıxarırlar. Deməli sən, bu elçilərin bir aydan sonra gələcək. Mən axardan bilim. Ay. Haçan gəlməlidirlər ki? Lap elə sabah qoy gəlsinlər. Mən etiraz eləmirəm. Lap yaxşı. Gedib deyərə. Bura bax, Mərcan. Amma rəsmi adaxlanana qədər səni onunla görüşməyə qəti qadağan edirəm. Baş üstə. Qonşumuzun kızına elçi gelmişti. Yaxşı, ben gedim.
elçi gelmişti. Sen oraya telesin sen. Yok, oraya niye telesirim? Ben ot değilim ki. He? Yerden çıkmamışım ki. Beş nefer dostumuz var, beş nefer düşmanımız. Yok, beş nefer dostumuz, beş nefer düşmanımız. Ya əksine, beş nefer. Donum, qonşumuz, atam, anam, ot deyil ki, yerdən çıxmayıblar ki. Hey kız, nə deyirsən, heç nə başa düşmürəm. Başa düşmürsən? Onda anam dedi ki, bizə sənin kimi anlamaz kürəkən lazım deyil. Səndən heç gözləməzdim. Deyirəm axı, səhərdən başqasın. Soğumu sən nədə, sevmirsən yəni? Şamil! Sevirəm. Amma anam dedi ki, bugündən səni tanımıyor. Axı, niyə? Quşlar bahçama girməkdən qaba, babana elçilər heç göndərərmi? Bənövşələr dağda boynun bükəndə, dumana elçilər heç göndərərmi? Işığın al yanağa düşəndə qara gözlərinə baxım deyər mi? Deyər mi, deyər mi? Qara gözlərinə baxım deyər mi? Deyər mi, balam, deyər mi? Qara gözlərinə baxım deyər mi? Əridəndə hər yanda günəş, gəlim ya gəlməyin soruşmaz bahar. Çəkləfə ilə körpə səhvilə, gülüm ya gülməyin soruşmaz bahar. Göy kəmənə yağış yağanda səhər, otlara güllərə yağın deyər mi? Ay ışığı al yanağa düşəndə, qara gözlərinə baxın deyər mi? Deyər mi, deyər mi? Qara gözlərinə baxıb deyər mi? Deyər mi, balam, deyər mi? Qara gözlərinə baxıb deyər mi? Belə de, qara qızın dərdi varmı? Bunu sadə dillə de, biz də başa düşəkdə. Yoxsa başlamışsan, qonum qonşu belə gəldi, dost düşman belə getdi. O tərəvəz hardansa oradan gəldi. Sabah elçilərim, cağ baca atanla ananın huzurundadırlar. Görev eləyən olar. Sən də qəlbi söz danışırsan, ikram edin. Görsünlər də, məyər biz bir-birimizi sevmirik. Sevmirik. Kim bilir? Dost var, düşmən var. Ha? Əvvəlcə gələk bizimkilər gəlsinlər sizə, rəsmi, elçiliyə. Sənin hərini alsınlar. Sonra kim bizə nə deyə bilər, hə? Sizinkilər gəlmək istəyir, buyursunlar. Amma mənim atamın belə formal işlərdən xoşu gəlmir. Özüm bilirsən də, atam ateizm üzrə professor, düz deyil. Çörəyi Allahdan çıxır. Daha doğrusu, Allahın olmaması barədə leksiyalarda. Odur ki, belə şeylərə dinin, köhnəliyin qalığı kimi baxır. Sizinkilər gəlmək istəyir. Buyursunlar. Deməli, o bizim nümayəndə heyətimiz gəlir sizə. Elçiliyə. Yox, yox. Nə elçi bazlıqdır. 40 ildir mən zəhmət keçilərin ateist tərbiyəsi haqqında mühazirələr oxuyuram. Könəlmiş adət ənələri ifşa edirəm. İndi nə oldu? Bu keçmişin qalıqların əsri olmalıyam, bircə bu qalmışdır. Axı, ay Tahir, ayıbdır, elin adəti var. Axı, gələcəklər, qızın hərisini istəyəcəklər. O yan, bu yan bilmirəm. Qızla oğlan bir-birini istəyirlər. İstəyirdim. Nəsə olam. Evlənmək istəyirlər. Tuhadı get.
Daha bu dəmdəskəh niyə lazımdır? Ancaq quru rəsmiyə. Yox. Növbəti mühazirəmdə mən bu barədə ətraflı dayanmalıyam. Mütləq. Bəs indi atam nə vaxt qayıdacaq? Bilmirsən, bala, bu həftə dənizlədir. Sübh tezdən vertolyotla yola düşüblər. 10 gündən sonra növbəsi qutaranda qayıdacaqdır. Ay, dədəm, vay. Mən batdım ki. Necə? Alo, canı çıxsın yarışlara burada giyməsi var ayaqqabını. Bəli, bura bax. Necə? Alo, alo, alo. Biri böyüdü bir balaca ayaqqabını. Əşi, biri plastik corabdan girsin, obisin gün corabdan. Mən o ayaqqabımı ona verməyəcəm ki. Şu ayaqqabımı, şalvarım. Ayaqqabımı, ayaqqabımı. Alo, belə deyin. Sən də deyən görüm ki, iş... Alo, siz o adamınla işin... Sonra... Salam, Eyüp Şakir Şəkəriş. Hoş gəlmişsiniz. Buyurun, əyləşin. Səfa getiribsiniz. Nəcəb sizlərdən bizi yad edəmsiniz. Əyləşin. Nə oldu? Heç. Ciddi bir şey yox. Yox, yox. Hər tərəf elə. İş belədir ki. Hə, necəsiniz? Bax, Şakir Şəkəriş. Əgər şad xəbərdən gəlmişsinizsə, bəri başdan deyirəm, muşluluğu məndə əla bir toz. Olacaq, Sürxayzadə. Şad xəbər də olacaq, muşluluğu da olacaq. O adamı axır vaxtlar görmürəm. Görən kimi deyəcəyəm, ümidvaram ki, özü də düzələcək. Mən dedim, bəs yəqin... Yox, sən ürəyvi buz kimi saxla. Mən axı sənə söz dedim. Mən indi sənin yanıma başqa iş üçün gəlmişəm. Biz hazır, ayaqqabı, botu... Yox, ayaqqabı, botu məsələsi deyil. Sən bu axşam bizdə olmalısan. Xeyir iş var. Qızıma elçi gələcək. Xoşbəxt olsunlar. Subaylar üçün ediyəsiz, oğlu uşaq olsunlar, baba olasız. Amma məsələ verir ki, Şaşı Şəkəriç, məni nəzir tutun, mənim bugün möhkəm bir işim var. Ona görə də nəzir tutun məni. Yox, sən hökmən bizdə olmalısan, Surxayzadə. Hökmən. Yoxsa səni də salaram o siyahiyə, bilirsən də, hansı siyahını deyirəm. Bağda ərik var idi, salam məlik var idi. Bağdan ərik qutardı, salam məlik qutardı. Özüm bil. Mən istəyirdim sənin işvə bir əncam çəkim. Özüm bil. Şəkli Şəkəriç, nə danışırsınız? Mən oyun da dedim ki, mən elə adamlardan deyiləm. Saat neçədə, ha bax, harda? Saat 7-də bu axşam bizdə. Məsələ belədir, mənim bugün vacib işim var saat 7-də. Sən gedirsən mikrorayona, bax, indən də pulunu ayrı qoyuram. Oradakılara deyirsən ki, mən biraz gec gələcəyəm. Saat 10 üçün, ona bir 5 dəqiqə qalmış mənim havamı çaldırarsan, oynaya-oynaya içəri girirəm, biraz da duzlu çıxar. Fərid, sən Allah! Olsun, olsun, olsun! Böyük xanım necədir, balacı xanım necədir? O nərbəsli xamı gördüm lan başda. Sənin canısı elə arıqlayıb, imam cücəsini oxuyuram, elə yardım gəldi. Olsun, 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 sən Allah. Vay, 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 vay. Ağa, badam bacı yenə toylarda balaban çalır. Aa, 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 aa. Bey bala ne deyir? Qarı yerə soxum böyük yağanı. Hə, adı Dəngüldür, Bahadırın payıdır. Həri, ağa, ürkəri işləyir. Aldı. Nə? Sən Allah! Allah! Şükür Allaha! Sağ əl almayanların başına! Daha bir cəlli qalanlı bir yanma olmaz! Biz balağa! Hə? Balağa! Hə? Sən Allah! O illər Bəhram, Bəhiyyətdir! Hamısı toydaydılar! Hamısı toydaydılar o illəri! Üç badam bir gol, üç badam bir gol, üç badam bir gol, üç badam bir gol. Çəkməyin, götürün. Gülüşə nərdir? Bəli, bəli. Gülüşəydən gətirmişsiniz. Bəli, götürün. Bu əntiqə olar. Ölçün. Çəkməyin, götürün, nə lazımdır? Nə qədər lazımdır? Təki siz bizdən nə aralasın? Götürün. Çox sağ ol. Götürün.
bağımda üzüm qaldı, üzüm qaldı. Yemədim üzüm qaldı, üzüm qaldı. Bu gələn müştərinin, bu gələn müştərinin anneynim, anneynim. Hamsında gözüm qaldı, anneynim, hey, hey. Qurbandır. Kələm gül açdı, nənəli, dilim dolaşdı, nənəli. Kələm gül açdı, nənəli, dilim dolaşdı, nənəli. Bəh, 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 gəl, ağaz, gəl, gəl. Ay, bağışlayın, buyurun, sizin üçün nə gözəl buket hazırlamışam. Onu götürün, götürün, qurbandır sizə. Üç badam bir qoz, üç badam bir qoz, üç badam bir qoz, üç badam bir qoz. 100 200 300 400. Ne oldu? Akademik tapdın? Səni ilə demək? Aa, gəlmişsən yanıma. Deyirəm, akademik tapdın? Nə akademik? Ha, akademik. Ha, tapmışam deyəndə. Necə yəni? İkisinə zəng elədim. Hə. Gedilər Kabapturovkaya gedib. Hara gedib? Kabap, Komandirovkaya. Yaxşı. Akademik olmur olmur. Bədəvətdə lap professor da yarayar. Professor? Hə. İkisinə zəng elədim də. Nə dedi? Hərisi bir bahanə ilə aradan çıxır. Ha, heç danışmaq istəmirlər. Ah, torunlar sarın, asan olasan, asanlaşın adamla. Ya şəhsətləşmə, bir söhbət. Ama biri var, dostsettir mi? Vay, torunlar sarın. Gör dünyanın hansı yeridir ki, dostsettir. Atkaz elədin mənə, ha? Sən öyle sen deyir, bu yaxında, bilirsən, böyle bir disertasiya zaşat edirəm, olmaz. Ha, böyle şeylere deyir, biz bakırlar, sonra biz kələmə verirlər. Ha da, razılıq vermək. Bir yaxdır, ne olar? Qoy o dostsent olsun, mən de olum nadir. Əlbi yoxdur, əlbət bir gün onun ürəyinə balıq düşəcək, balıq düşəndə mən ona deyərəm ki, könlü balıq istəyən... Əşi, bir diyan görmə, yəni bir şairdən, mayirdən, yazışıdan, mazışıdan qafazlaya bilmədün? Sən də qafazlaya bilmədün. Mən neynim, onların qurultayıdır. Ha? Ada bihabroloji, bəs necə olsun? Ne çevo, bir şey fikirleşer. Sen arkayın o, fikirleşer ya, bir şey. İyi, Mevşat, sen de keyiftesin. Aa, ne lazımdı, kimsen? Bu pazarın böyüdü sizsiniz. Tutalım benim ana, sözüydü tez hele. Gelin tanış olalım. Profesör Tahir Mahirov. Əşi, sözüydü də, başa düşdük də. Mənə biraz balıq lazımdır. Arvadağaya söz vermişəm, deyilər Qutarı bey. Alə, deyirlər Qutarı, zınaçı Qutarıb də. Qutarıb? Mən burada yeşiyimdə... Balıq saxlayıram bəyəm, mən burada yeşikdə. İşe düşmədi, işe növləşəm. Da əziyyət verdiyim üçün özür istəyirəm. Bağışlayın. Sağ ol. Xoş getdin. Professor Merli! Dayanın, dayanın, gelin. Professor Merli! Dayan, dayan. Sen doğrudan... ...nastayaşçı profesorsan. İyi. Necə indi nastayaş? Elbette ki... Hadi kişi profesordu de. Şşşş! Buyur bura. Buyur. Sen vermişsin, buyur bura. Siz deyilə... Asaftırıp getirsin. Buyur göreceğim. Ne oldu? Ha? Ha, ne oldu gittin birdenbire? Eşi, bir balık nedir ki ya? Sen boyda akademik. Durup oradan bıra. Balık için gelmişsen, ben sana balık tapabilir miyim? Ala o balığı ben, yerin deşiğinden de... Denizin. Denizin deşiği. Denizin dibinden de olsa... Dartıb çıxarlar. Çox sağ olun. Sən də danışırsan. Çox sağ olun. Sən arxayın ol,
Əyləş, mən sağ sərəncam verim, sənə əla, indi iski balıqdan çay dəmləsin. Sağ ol, bibi, indi iski çaydan balıq sənə ver. Yox, indi iski çay dəmləyəm. Çay dəmləyəm, sağ ol. Sağ ol, ay, kürəm, orada uçasqa onun payıqla bir əntiqa asatırıq. Gəlin, ay bəri gəlin, çardı armur, çardı ha. Bir professorımız nəqdə var. Ha. İndi qaldı, bir iki dənə də laureatdan zat. Ola? Ha, de görək, nə istəyirsən, kim lazımdır? Siz. Adınız? Nadir. Kamilov. Çok güzel. Nadir. Ha. Kamilov. Kitabımın ilk okucusu. Buyurun. Tebrik ederim. Mətbəni əldə edəcəm. Rəngilərə qorumluyum. Əhd eləmişdim ki, ilk nüshəmizə gedirəm. Eşitmişəm, yaman kitabı rəzgarınızız. Əhsən. Ne şükür? İki. 150 kral. Kürən! Oradan şair için 2 kilo asatırın. Revizorun payını. Nənə bax. Bəli. Sən mənim cəmdizindir. Və doğru-doğru şairsən. Əlbəttə. Yazıçılar ittifakına da ərzə vermişəm. Ah, nədir? Yazıçılar ittifakı. Kopyası var. Həri. Ala 3 kilo, 3 kilo elə balığı. Cəni, bir de qola. Sigareti var. Yox, qarşıma çəkən deyil. Yekə kişi deyil. Zimine sigaret de koyup çekendi. Ooo! Ay sen hoş görmüşük. Çıktandı gülsen mirsen. Şap şaymış. O kadar dostlaştı var ki benim macal tatmak olur görüşmeye. İndi ne bir dostumu gözdürüm, üzül istedim. Bakma ki senin bana burcununla var şap şaymış. Ben hırdaç adam dügülem. Gel, müfte müsellem can kardeş. Üzümü kırkım. Lav şaşsak kal başım seni. Yakşı değilsen cani. Doğrudan da sakkalanmaya koymağın vaktidir ama. Ama... Cani, demirsen ki müfte kırkır ha? O da beli, müfte. Paşa Paşaiç. Ooo, maşallah, gün hayallan çıxıb üzvü təlasir ətdilmisən, olmuşsan konfet kimi oğlan. Gel biləliyik, aparım sənə bir əntiqa yerə, elə bir kəkkatılı çay içəsən ki, ömrün boyu dadı damağından getməsin. O, yanında limonu, o gilas, ağ gilas var idi sizəcək. Sən şaftalı var nəsindən danış, əncil var nəsindən danış. Pirojnadan, torttan, şəkər buradan danış. Yanındadan, Şirvan kar yakından danış. Aydan, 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 aydan. Cəni. Adı elçin idi də. Vazifle vazif oturdular ha. Həri, həri, vəkil yaxşı sardı. Hə, bağır verdir əlindən, vay bağlar. Hə, yox, düz sağdı vəzif zaman.
18. meridyen köşe signali 28. paralel köşesi. İki köşenin tini. Burado. Ha? Çöndelen ev. Belki o evdi. O da 18. paralel köşesine. 28. meridyen köşenin tinindedir. Necə? Ha? Ha? Yok, çöndelen ev axı. Ha? Ha, o da çöndelen evde. Ala bu sağda değil bu solda. Bize sol lazımdır. Ha, bir de belə deyən sağ, onda bu sağda olur o solda. Yok hayır. Belentine de yansak, Türk'ün sesi, köhne kişiler demişken, yüzü kıbleye taraf. Onda yok, olur bu solda, bu sağda. Ya bu sağda... Ada diyen göre gelsen de, yok diyen göre... Ne yazdı burada? Burada kıble hakkında bir söz yazılmıyor. Diyen göre... Ha! Gazet fıkçası. Bu ne? Bize gazet fıkçası lazım burada. O gazet fıkasının birisini bu eve düşür, öbürsünü de öbür eve. Bu da birinci mertebe. Birinci mertebe berberxana. Getdi ye. Yaxşı qadın berberxanası, yoxsa kişi berberxanası? Ada burada yazılmayıb qadın kişi. Ya, keçmədi. Məsələ ondadır ki, bu evin birinci mərtəbəsi qadın berberxanasıdır. O evin kişi berberxanası. İndi biz nə bilə yansındadır? Keçmədi sən öləsən. Nə edir? Ada professor gəlir, biabır oldu sənin. Salam əleyküm. Salam Melek. Salam Melek. Ha, necə gedir elçiliyə? Gedməyinə. Professor müəllim. Hə. Gedməyinə gedir yə. Amma məsələ bir balaca. Ha, qaçıq kimi dolaşma. Nə olur? Bilmirik bu evdir ya o evdir. O yoxsa bu evdir. Çaşıb qalmışdı. Bu o ev. Jennifer. Çox üzr istəyirəm ki, mən istər istəməz sizin söhbətinizi eşitdim. Diyesen elçi gelmediği yetidesiz. Haa. Özde yanılmıramsa, yanılmıramsa, imbari çaştırmışsınız. Haa, çaştırmışsınız. Ardımcan! Paşa Paşayiç, sizi istediğiniz yere çattıracak iyi bir çeteği bir yerde. Paşa Paşayiç? Beni. O kimdi? Ben değil, hekiminiz. Canikler, ardımcan! Atam hələ gəlməyib. Atam hələ gəlməyib. Yox. Aman Allah, indi nəyəyək? Nə olub ki? Kamili görə bilmədim, indicə gələcəklər. Kim gələcək? Kim? Elçilər. Bəs görmədin atam nə dedi? Deməyimə peşman oldum. Kamili görə bilmədim, Sumqayıta gedib sabah qayıdacaq. Heç olmasa ata-anasına deyəydin. Əcəb söz danışırsan. Ata-anası ilə heç tanış deyiləm, indi zəng vurum ki. Salam əleyküm. Eşitmişəm sizə elçi gəlmək istəyirsiniz, amma gəlməyin. Mənim atam ateistdir, elçi zatı saymır. Əcəb işə düşdük. İndi biz nəyəyik? Nə bilim. Gəl gizlənək. Necə gizlənək? Gizlənək, işıqları söndürərik, televizorda keçirdərik, güya evdə yoxuq. Gəldilər. Üstə gələcəklər evdik, işıqlar yanar, televizor oxuyur, biyabır oldu. Bəlkə atandı, get bax. Get bax, qorma, mən buradayım, get bax. Qorma. Telegramdır, Vladivostokdan atama. Amma heç nə başa düşmürəm. Şah Y2Y3 Yermakov. Bu nə deməkdir? Aa, yadıma düşdü. Atam Vladivostokdakı bir həkimlə telegrafla şahmat oynayır. Yəqin o da növbəti xodu xəbər eləyir. Biz nə hayda, bunlar nə hayda.
Yaxşı keçir. Havaları girəmi? Bəli, bəli. Çox gözəl keçir. Liftiniz saat 12-cən işləyir. Liftiniz? Yox, bütün gecəni və bütün səhəri. Biz də ancaq saat 12-cən işləyir. Nefsi yenə uduzdu. Dublyajlar heç oynadı. Amerika'da Cənizlər, ben laf ağın çıxardım lan, valla. Yaxşı, deyirəm gəlin, tanış olaq, elə deyil mi? Elə deyil. Başlayaq, qaraj məllimlə. Qaraj. Qaraj, qaraj, qaraj məllimlə. Qaraş müəllim bizim qonşumuzdur. Avtoprofilaktorinin müdürüdür. O ki qaldı, qərib müəllimə. Qərib müəllim. Qəmbər müəllim. Qəmbər müəllim. Yaxın dostumuzdur, yoldaşımızdır, can ciyərimizdir. Surxayzadəni təqdim eləməyə mənə belə gəlir ki, ehtiyac yoxdur, onu hamınız tanıyın. O ki qaldı mənə, məndəki qızın fundamental surətdə atasıyam. Mən də oğlanın atasıyam. Qəşəng. Çox şadam. Bu professor müəllim bizim ailənin ən əziz, ən yaxın dostudur. Bu da bizim ailənin şairi, sevimli şairi. Əzizimizdir. Qəşəng. Yaxşı şeirlər yazır. O da bu yaxında qəttəzə kitabı çıxıb. 150 qram. Yaxşı şeirlərdir. Təzə deyilə. Xaç edirəm. Çox şadam. Bağış edirəm səni. Sağ ol. Mən çox şad olaram. Oh! Ne qəddər! Poetik bir ifadə xəmirimizin mayası. Başlıq. Sırxayzadə müəllimin uşaqlı qoşu. İcazənizlə. Götürün, götürün. Ha, buyur, buyur. Yəni, icazənizlə. Başa, başaqlı. Prop, prop, nimat edeyim. Yaxşı olsun. Teşekkür edirəm, sənsə. Təbrik edirəm. Çox sağ olun. Çox sağ olun. Bazar lövhələri. Nə, bazar? Üzür istəyir, yox, Xəzər, Xəzər. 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 Təbrik edirəm. Çox sağ olun, çox sağ olun. Resensiyə çıxıb kitabınız haqqında? Yox hələ, kitab təzə çıxar. Fərasətli şairin kitabından qabaq gələk onun resensiyası çıxsın. O necə olur elə? Görə resensiyə yazan əvvəldən görəsən necə lazımdır, hürmət edirsən, ya da ki, ya da nə? Ya da gərək bir zorba adamın olsun və yaxud bir zırtı yerdə işləyən tanışın olsun ki, siz də yazan da, buraxan da bilsinlər ki, bəlkə sən də haradasa bir yerdə işlədin və onların da sənə bir işi düşdü. Yaxşı. Dünyanın işini bilmək olmaz. Yaxşı. Bir dəfə baxdınız olsa, gələrsiz yarıma, ölkənlə doğarağın mehriban münasibətləri haqqında sizə leksiya çatacağım. Bu kitabdan haradan almaq olar? Taza bazardan. Bazardan? Ha, var, lafakta o. Mən edirsə bağışlayaram. Bağışlayaram. Çoxdan sizə tanış olmaq istəyir. Bilir ki, mənim jübülümün kardinvalı, kardanlıvalı sıradan tutulur. Deyilən bir yalnızda. Profesör. Profesör, mən çoxdan sizə daxtarım ki, sizə də bir yaxınlıq eləyim. Eşitmişəm sizin işdə bir balaca yer açılır. Mənim xala oğlum çox mərifətli, çox mərifətli oğlandı, bacarıqlı oğlan. Lodar müəllim, Lodar müəllim. Nadim müəllim. Hə, Lodar müəllim, o mən quru balıq üçün hava sınağına edəm.
Ana, könlü balıq istəyəni? Bəli. Daha bax, narahat edə bilərəm. Hə, müşəri. Qız oğlan unutuldu, nə olsun ki nə? Qapı təzə sarışlıq üçlü yerinə. Biri bazar kontaktı, o biri həkim. Xeyirli elçilikdən kimin giyər kim? Xeyirli elçilikdən kimin giyər kim? Baram bir elçiliyə, xeyri olmayan elçiliyə ayaq bas baram. Tuta yol açtı, elçinin biri. O bunun için boşaldı, yağlı iş yeri. Bunun aldığı doşap, çıktı teze dal. Jigli'ye tapıldı, şakardan divan. Jigli'ye tapıldı, şakardan divan. Ben onu çoktan aktarırdım. Bilirim. Yakış ki tapılır. Şarkı bir yere bakacağız. Bak belə xeyrisin, kimə xeyr var? Elçilər kin evlənir, bəyəm cavanlar. Gəl belə elçilik gəl hər ay, hər əftə. Elçilikdə düzəlir. Çox işlər müftə, hey! Elçilikdə düzəlir, çox işlər müftə. Elçilikdə düzəlir, çox işlər müftə. Şaftadır. Ne şaftadır da şufta? Yaman taraf durup da. Elçiler iş açtılar, iş açtılar kaçtılar. Üzün neyle sinildi, üzün bir kimindi. Elçiler iş açtılar, iş açtılar kaçtılar. Üzün neyle sinildi, üzün bir kimindi. Üzün geri saç düşüp, yamanca saç baş düşüp. Kız oğlana şart bakıp, oğlan kıza yat bakıp. Şaftadı, şuf ele bilir şaftadı. De şaftadı, de şufta, yaman taraf durup da. Üzüyü bilmir hardadı, üzüyü yaman dardadı. Yani üzüyü neylesin, sözün kime söylesin. Üzüyü bilmir hardadı, üzüyü yaman dardadı. Yani üzüyü neylesin, sözün kime söylesin. Yamanca taş baş düşür, kız oğlana şad bakır, oğlan kıza yad bakır. Şap elə bilir şupta bil, şup elə bilir şapta bil. Ne şapta bil, ne şupta, yaman taraf durur da. Şap elə bilir şupta bil, şup elə bilir şapta bil. Ne şapta bil, ne şupta, yaman taraf durur da. Şap elə bilir şupta bil, şup elə bilir şapta bil. Ne şapta bil, ne şupta, yaman taraf durur da. Gəlir yenə, tanrılar qulaq verir, onun addım səsinə. Bilirdi gözləyir, arzulayır yolu, indi neçə gitsəkir, yeni ilin yolu. Yeni il elçisidir, gələn günlərim. Yeni il müstəsidir, rast gelinlərim. Yeni il elçisidir, gələn günlərim. Arzular səhər kimi, gəl sevindir aləmi, gözəl şad xəbər kimi. Ruhuya hədiyə ol, cavanlara soy insan, gəlsinlər sevinsin, nəğmədə
getirsin her.